Çəksən. Ha, çox şükür, çox şükür. Neçə illərdən bəri axırı ki bu Araz qırağı, Çəmənli, Qaradağlı, ikinci Şahsevən Xalas kanalını düşüb başlayıb işlədilər. Baxın, görün hansı zülümlərdə yaşayırıq. Bizim aşağı Çəmənlidən su cuarı olan İsmail kişi gətirib barnə. Danışıqdan, sözdən, söhbətdən sonra gətirib işlədi. Qudan yoxsuna qan evlərimizi basmışdı. Nə qədər yerlərə ziyanlıq vurub. Yenə də buna da şükür. Ancaq hər il əvvəllər Sovet dilliyində olanda ilbəl işləyənlirdi bu kanallar. Uzun istivollu ekskivatordan işləyənlirdi. İndi ancaq, baxın, belə yaşayış olar. Hə, bir də evimdə, yaşayışım da budur. Baxmırlar, acımızdan öldürürlər, dinəni də tutub basırlar, təhqir eləyirlər. Bizim aləmdə təmiz aclıqdan qıdıflar, nə Sovet sədri, müəssim, məllim deyirlər. Qıda heç çoban otadandı, bələdiyə sədri Elşən də ki, vecini almı deyil, mən burada xanam. Yuxarı çəmənli əyalətə çevirmişəm. Nağada! Hamımızı öldürürlər, biz bu hakimiyyətlə, bu ərazi nümayəndəsi ilə, bələdiyə sədri ilə neyiniyək? Bizi də evdə həbs eləyiblər. Çölə bacıya qoymurlar çıxmağa. Övladımı da evdən didərgin salıblar. Bax, bələdiyə sədri Elşən, ərazi nümayəndəsi Müsün, məmurlarla birləşib bu zulmü verir bizə. Buna da şükür ki, bu kanal işlənildi. İsmailin səbəbində, şu cuarı. Dava dalaşdan sonra xalqın bir balaza səsi oldu düzdür. Yeyintiləri basıb yiyəcəklər, yenə də şükür.